Salam değerli izleyicilerim. Neçə vaxtı söz vermişəm bir dostuma ki, gəlib sənin evi təqdim edəcəm. Amma gəlib çıxa bilmirəm işin çoxluğundan. Yolumuz Məhəmmədi kəndinə. Gedək o evi sizə təqdim edeyim. Çox dili telefonundakı belə gözəl evdir, belə qəşəng evdir. Görək necə evdir. Gəldi çatdıq Məhəmmədiyə. Burada deməli qardaş nə edib? Qardaş burada 10 dənə ev tikib. Alıb torpağı yan-yana 10 dənə ev tikib, özə keyfiyyətli tikib. Yəni baxanda video abi maklerdir, maklerdir yox. İnan Allah ki, tikintidən Allah'a olan bir adam gəlib baxanda, bunu mən sizə deyirəm. İnsan özünə o dərəcə keyfiyyətli tikməz. Fundament olsun, armatur olsun, ev ağlay filan. Bu növbəti mövzu. Mən sizə bunu video daxilində izah edəcəm. Deməli 10 dənə evdir. Mən sizə bu dəqiqə faktı ki 2 dənə mən evi göstərəcəm. Bir 5 sotda tikilib, biri də 2 sot yarımda. Gedək 5 sotda olan mən bir evi sizə göstərdim. Sonra yavaş-yavaş keçərik 2 sotlu yarımdakına. Bu evin yəni həyətidir. 5 sotda olan. Görün necə gözəl dizayn verib dəyərli izləyicilər. Tam hazır evdir. İçin aboyu, təmiri, hər şey hazırdır. Bir həyəti göstərdim sizə. Sonra keçərik evin içinə. Bu gördüyünüz hissə qazon əkilmək üçündür. Qazon, yolka, yəni təbii ağaclar, meyvələr əkə bilərsiniz. Bu yaydır. Bina evlərində adam sıxılır. Bina evində qalan kimi bilirəm bu problemi. Elə bir qutudasan da. Gəlin bu həyət evini alın, qiymət də münasibdir, 145 min manata 5 sotda bu kupçalı, bu əzəmətli evi dostumuz satır. Evi fırlanıb sizin üçün tam məlumatınız olsun. Yer tam et daş vurulur, babun kvadratı 7 manat 50 qəpiydi. Yaxında özüm olmuşam, 2 kvadrat, oradan bilirəm. Evin arxasıdır. Burada belə bir əl damı düzəldib. Kombisi, su motoru. Yenə burada əlavə əl damı eləmək olar. Keçək yavaş-yavaş evin içini mən sizə göstərdim. Burası verandadır. Deməli, giriş səsindəyik, dəyərli izləyicilərim. Olduğu kimi sizə tam hamısını bir-bir göstərəcəm. Səhvlərini və düzlərini. Damaşıqlar səhv qeyin demək. Olur, bu nədir? Hərəsi birinin ayrı-ayrıdır, ona görə səhv qeyin. Yer laminatdır. Bax, görürsünüz laminatı. Aboylar vurulub. Mən sizə bir şey göstərdim. Bu balyanslar var ha. Bu balyanslar o 3-4 manatlı balyanslardan deyil. Kombisi qoyulub. Proyektə bir dənə baxaq. Deməli, koridor otaqlara bölünüb belə. Girən kimi birinci zal. Işıqları yandırım. Bu da bunun rezervuarıdır. Aboylar vurulub. Belə periyatma aboylardır. Yer laminat, laminatın rəngində də qapı. Qapının rəngində də görürsünüz plastik pəncərə karakteri edir. Reşotqalarına kim vurulub? Evin yan divarları
deyirəm səsim eko verir boş otaq olduğuna görə. Dəyərli izləyicilər, evin yan divarları əsas bunu bilinsiz qoşa daşdır. Adətən bu bir daş olur axı. İstər bina evində kərpicdən olur, bu həyət evində çoxsunda bir daş olur. Amma bu iki daşdır. Bu da evin necə möhkəm tikildiyindən xəbər verir. Çünki halal adamdır da, namazqılan adamdır. İstəyir ki, halallıq olsun da, yəni kimsə alanda sağ ol desin bunu həmişə. Bu, bunun mətbəxidir. Görün, nə boyda mətbəxi var, maşallah. Yekəliyidən baxın. Mətbəx nə bir yığılıb, yəni deyim, orta mətbəxdir də, yəni 1200 manata filan əmələ gələn bir mətbəx mebelidir. Təp təzədə işləməyib, qazı qoyulub, aspirator da qoyulub. Bu da Vasmoyun bazarında 2 dənəli bu, 85 manatdır. Yəni ki, burada 45 manatı var. Hər bir şeyin qiymətdə kimsə deyirəm. Mərmərdir, plasmas deyil, yəni yola verməyib. İncəliklərə fikir verib. Buradan çıxaq, keçdik biz növbəti otağa. Bu nədir? Bu, pilekanın arxası tərəfində olan boşluqdur. Buranı şqafla bağlayarsınız Allahın izni ilə. Artıq əlavə bankaları filan qoyarsınız. Bura ümumi birinci mərtəbənin hamamı otağıdır. Proyekti doğrudan da yaxşıdır. Həyət evi üçün ideal proyekti. Bu da təmirlidir. Ukraynanın kafe metlağıdır, pavisnoydur. Simistetildir, suyu da gəlir. Normal da. Normal, yaşamaq üçün yaxşıdır. Burada nə otağıdır? Aha, bu zaldır. Deməli, birinci mərtəbədə iki zal, belə deyək, ya bir yataq otağı, bir zal. Bir də mətbəx yerləşir. Baxın zala. Pis deyil, gedər. Yenə də aboy rəngi, qapılar, laminat və televizorun yeri, yəni studenti. Yaxşıdır. Lüstrada asılıb. İki dənə də böyük pəncərəsi var. Evin düz hər tərəfində, yəni belə bir yaxşı meşəliyi sala bilərsiniz. Maraqlı dizayn vermək olar ya burada. Mən bir dizayn həvəskarıyam. Xoşum gəlir belə dizaynı. Bax, pilekana baxın, mərmərdir. Vallahi çox bahalı bir pilekandır. Hər halda başa çıxan adamlar bilir, bunu təsdiqləyər. Bu da dəmir piladır. Bunu da hardan aldığını mən bilirəm, səhifələrini səs deyərəm. 1 metrəsi 60 manatdır bu dəmirin. Baxdıq ikinci mərtəbəyə. Burada belə bir pəncərə qoyulur ikinci mərtəbədə. O pəncərə baxır. Burada su ehtiyat çəni var. Ora baxır. Və qoşun həyətinə. Burada yenə ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbənin xolu. Bir otaq, yataq otağı. Qəşəngdir. Ürək açan, sivej bir evdir. Qapılar da yaxşıdır. Yəni, haradasa qiymət olaraq, əgər maraqlanmaq səsəz, qiyməti bunun 380 manat dəyərində bir qapıdır. Bu, növbəti bir otaqdır, dəyərli izləyicilərim. Bu da pis deyil, şəhidir. Deməli, bütün mərtəbə arası monolitdir. Ona görə də möhkəmdir. Bax, bir dənə şey yoxdur, tərpəniş yoxdur. İkinci mərtəbənin baxışı. Bu da bir otaqdır. Maşallah otaqdan doldurlar. Burada balkona çıxışı da var. Balkonda sizə göstərdim. Təsəvvür edin sizə istəyir ayda burada. Otur səhərindən.
Gözəl bir balkondur. Ağlayla, pirilayla yığıblar. Həyəti. Ana yolda görürsünüz də. Bu qara obyektin yanında döndüm içəri. Keçir növbət otağa. Bu da bir növbət otağıdır. Valla bunu alan həqiqətən uduzmaz. Çünki 145 min manata 5 sotda belə bir dənə böyük bir ev alırsan, torpaq alırsan. 145 min manata mənim işlədiyim ərazidə birin iki otağa pirdelkasını zorla ala bilirsən. Özünüz də təqdimatlarını görürsünüz. Amma gör burada nə boyda ev ala bilirsən 145 minə. Özə kupçalı, hazır. İnandırım sizə ki, dəyərli izləyicilər, bunun özü bir dənə 40 manatdır. Bu şkaf. Hamısı puldur. Tikinti materialları qiyməti 40% qalxıb, hər şeyi qaldırıblar. Taxtanın kubu, deməli, 250 manatın 450 manata kimi qalxıb, vallahi. Ona görə də, mən deyərdim ki, bu dostumuz da ucuz satır. Elə bəlkə də deyəcəm ki, ucuz satma bu qədər, yəni. Nə bilim. Baxın, belə bir dənə də pəncərə buradadır. Adı tuvaletin, burası da mərmər qoyub, şəhərdə baxalı remont edənlər burası mərmər qoymur. Yəni, mən şahidiyəm dəfələrlə. Baxın belə, düşək onda aşağı yavaş-yavaş, ikinci mərtəbə ilə qutardıq. Çox əziz, hörmətli izləyicilərim, bu evin qiyməti 145 min manata satır. Özünüz də hər şeyi incəliyinə kimi göstərdim, gördünüz. Kupçası da var. Digər balaca bir evə keçək buna baxanda. Onu da sizə göstərdim, qiymətini deyim, qərar sizindir. Əziz izləyicilər, bu gördüyümüz evin qiyməti 68 mindir. 2 sot yarımdadır. Kamera, qaz, su, Wi-Fi xətti, infrastrukturu, hər şey var. Kanalizasiyası, yolu, asfalt tökdürüb, hər bir şey hazırdır. Gir yaşa, ana yoluna qırağa, saniyədə 3 dənə avtobus keçir yoldan. Buralara yaxşı bələd olan insanlar bilir də, kim qohumlar varsa, burada yaşasa biləcək. Almağı məsləhət görərəm və yenə deyirəm ki, qiyməti doğrudan əladır. 65 min, 68 min manata, baxın necə gözəl evlərdir. Ağlay vurub yarısına qədər, qaban çiklə örtüb, yəni bunlar bahalı bəzəklərdir, özünüz bilirsiniz. Daha gedək mən sizə içini görsədim. Kamerasına kimi qoydurublar. 9-10 daşın üstündədir. Bir dənə balyansların endiyinə baxın. 3-4 manatlıq balyans deyil də. Bunun qiyməti 15 manatdır. Bu balyansların. Bu da bunun proyektidir. Işıqları yandırım. Koridordur. Sağa salıblar. Kuklanı. Kukla mebili yığılıb. Üstü vurulub. Pərdə və stol. Bir də elektronika. Kaldini, paltaryan maşında olsa, gətirsəz, yəni tamamlanır. Bura omi hamamı salıblar. Ventilyasiya kimi qoyublar. Böyük zala keçək, bu zaldır. Balaca deyil. Deməli, 130 kvadratdır ev. 13-ün 10-a razmerdədir. Bu da yataq otağıdır, görün nə boyu yataq otağıdır. Təsəvvür edin ki, 13-ün 10-a, yəni 130 kvadratlıq bir mənzilin kvadratı təmirli mənzilin vurun ən ölü 2800 manatdan gör nə qədər pul eləyir. Amma burada 68 min manatdadır baba ev. Onda biri qədər. Aboylarına baxın.
silkələnməyi də yoxdur. Həqiqətən, yəni Allah var göydə, deyə Allahla danışmaq lazımdır. Evdə bir çəkə yoxdur. Olsa mən sizə 100% deyərdim. Yəni dostum da olsa dəxil yoxdur, iş işdir. Mən nəmiş kim adamam. Olsa sizə deyərdim. Bu evdə problem yoxdur. Qoy sizə baxışda görsədim. Biz ara baxır, düz yola baxır, o iki mərtəbəyə gedən, yüz, yax, deməksə iki mərtəbələri görsətdim. Baba, o həmən o yola gedir, baba, bu yol. Yəni, qonşun həyətinə filan gedir, baxmırsan, yola baxırsan. Bir şey qalmadı da, hər şeyi görsətdim sizə. Sonda, dəyərli izləyicilər, sizə nə deyim? Məsələ sizindir. 68 min manat, 145 min manat. Bu evlərin qiymətidir. Kupçası da var, qazı suyu da var. İş alma fikir varsa, mənə zəng eləyin. Yəni, dostumdur, birbaşa göndərəcəm elə sizi bura. Özü qarşılayacaq. Satmaq istəyir, tərcih satır. Endirim də eləyəcək. Əsasən, mənim izləyicilərimə 100% eləyəcək. Peşman qalmarsınız. Məsləhətli evlərdir. Allah kimi alasını xeyri versin. Görüşərik inşallah.